Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. İyunun 25-dən etibarən Bakı-Füzuli-Bakı şəhərləri arası müntəzəm avtobus reysləri təşkil olunacaq. Məlumatı Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yanında Dövlət Avtomobil Nəqliyyatı Xidməti yayıb. Nazirlikdən verilən məlumata görə daşımaların təhlükəsizliyinin və fasiləsizliyinin təmin edilməsi məqsədi ilə təyinat məntəqələrinə və yol infrastrukturuna Prezidentin Qarabağ İqtisadi rayonu üzrə xüsusi nümayəndəliyi və Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin əməkdaşları baxış keçiriblər. Marşrut üzrə müvafiq qiymətləndirmə aparılıb, hərəkət sxemi hazırlanıb və dayanacaq yerləri müəyyən edilib. Reyslər həftədə bir dəfə olmaqla şənbə günləri təşkil ediləcək. İlkin mərhələdə sərnişinlər Merdinlik kənd məscidi, Füzuli şəhər mərkəzi və Füzuli beynəlxalq hava limanını ziyarət edə biləcəklər. Növbəti mərhələdə isə İbəpiri, Qara Məmmədli bulağı, Qarğa bazar karvansara kompleksi və Dövlət Yarlı kəndinə də getmək mümkün olacaq. Bilet satışı onlayn qaydada həyata keçiriləcək. Vətəndaşlar iyunun 17-sindən etibarən yolumuz qarabağa.az portalı vasitəsilə onlayn bilet ala biləcəklər. Sərnişinlər gediş və qayıdış biletlərinə əvvəlcədən eyni vaxtda sifariş etməlidirlər. Müəyyən imtiyazlı şəxslərə bu istiqaməti üzrə pulsuz bilet almaq imkanı yaradılacaq. Bu kateqoriyaya Vətən müharibəsi qəhrəmanları, milli qəhrəmanlar, şəhid ailəsi üzvləri və Qarabağ müharibəsi əlilləri aiddir. Naxçıvana təyyarə biletlərinin tapılmasında problemlər yaranıb. Məlumatı deputat Fazil Mustafa verib. O deyib ki, Naxçıvana təyyarə biletləri tapılmır, onlarla adam zəng edib ondan kömək istəyir. Deputat bildirib ki, biriləri kimsənin rəyini soruşmadan bilet qiymətini artırır, biriləri də təyyarə sayını qəsdən artırmır ki, Türkiyəyə biletlərin bahalığına görə Naxçıvan üzərindən gəlinməsin. Əvəzində isə yoxsul Naxçıvan cəmaatı zülüm çəkir. Fazil Mustafa haqlı sual ünvanlayaraq deyib ki, günlərlə kassa qarşısında növbəyə durub 20 gün sonraya bilet tapa bilməyən insanların halına acıyan bir səlahiyyətli şəxs varmı? Stat, sadəcə ayıb olsun, ar olsun deyirəm. Onsuz da 30 ildir blokadanın əziyyətini çəkir Naxçıvan cəmatı. Erməninin verdiyi əziyyət yetərli deyilmi? Təcili əlavə təyyarələr ayırın. Bu məsələni dərhal həll edin. Statın sonu. Fazil Mustafa eyni zamanda bildirib ki, sabah Milli Məclisin iclasında sözü gedən mövzu barəsində müzakirə aparacaq. Fövqəladə Hallar Nazirinin məşhur otellərindən biri olan Tbilisi prospektində yerləşən 4 ulduzlu Qafqaz Baku City Hotel and Residence oteli satışa çıxarılıb. Satış elanı Bina Az portalında yerləşdirilib. Elanda otelin ilkin qiyməti 72 milyon 750 min manat göstərilib. Xatırladaq ki, Gilan Holdingə məxsus olan Qafqaz Otellər Şəbəkəsinə 13 otel daxildir və bu mülklərin sahibi Fövqəladə Hallar Naziri Kemaləddin Heydərovdur. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Azərbaycana səfər edəcək məlumatı bugün Mariya Zaxarova keçirdiyi mətbuat konfransında deyib. Lavrovun Bakıya səfəri çərçivəsində Prezident İlham Əliyev və Xarici İşlər Naziri Ceyhun Bayramovla görüşü planlaşdırılır. Xatırladaq ki, Lavrov bundan öncə Ermənistanda rəsmi səfərdə olub. Fransa polisi iyunun 14-də səhər saatlarında azərbaycanlı bloger Məhəmməd Mirzəliyə sui-qəsdə şübhəli bilinən iki şəxsi həbs edib. Bunlardan biri azərbaycanlı, digər isə türk əsilli Moldovalıdır. Sərhədsiz reportyorlar təşkilatı hadisə ilə bağlı bəyanat yayıb. Məlumatlara görə hər iki şəxsin üzərində tapanca olub və onlar Polşada qeydiyyatda olan avtomobildə olublar. Sui-qəsdçilərin GPS-i blogerin ev ünvanını göstərir və telefonlarında Mirzəlinin şəkilləri olub. Məlumatlara görə saxlananlardan biri 2018-ci ildə Kiyevdə adam oğurluğuna görə həbs edilib. Rusiya NATO ölkələrinin Ukraynaya göndərdiyi silahların saxlandığı ambarı vurub. Məlumatı Rusiya Müdafiə Nazirliyinin sözçüsü İqor Konashenkov yayıb. O deyib ki, Ukraynaya verilən xarici silahların, o cümlədən yüksək dəqiqliyə malik uzaq mənzilli kaliber raketi və 155 mm-lik M777 habitsaların olduğu sursat ambarı Lviv vilayətinin
Zalaçiv kendi yaxınlığında məhv edilib. O həmçinin deyib ki, ABŞ və Qərb ölkələri tərəfindən Donbasdakı Ukrayna qrupuna çatdırılan silah və texnika Donetsk Xalq Respublikasının Dnepropetrovsk vilayətinin Petrovsk və Orlovşçina dəmir yolu stansiyaları ərazilərində məhv edilib. Gürcüstan Prezidenti Salom Zurabaşvili xalqı mitingə səsləyib. O deyib ki, iyunun 16-sında bütün Gürcüstan xalqını Avropa meydanına və Rike Parkı yaxınlığında toplaşmağa dəvət edirəm. Sat, gəlin bir-birimizin gözünə baxaq və Avropaya inteqrasiya yolunda özümüzü, birliyimizi, iradəmizi göstərək. Əhali, cəmiyyət, mən, siyasi partiyaların nümayəndələri, hakimiyyət, hamımız sadə vətəndaş olacaq. Çıxışlar, bəyanatlar, plakatlar olmayacaq. Statın sonu. Sabah keçiriləcək mitingin əsas məqsədi Gürcüstanın Avropaya inteqrasiya siyasəti kursuna dəstəkdir. Miting yerli vaxtla saat 17:00-da keçiriləcək. Və sonda iyunun 26-sına gözlənilən havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti gün ərzində yağmursuz keçəcək. Şimal, qərb küləyi gündüz ara bir güclənəcək. Havanın temperaturu gecə 20-23, gündüz 27-30, Bakıda gecə 20-22, gündüz 27-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi 760 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 50-60% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi yerlərdə şimşək çaxacaq, ara bir yağış yağacaq. Şərq küləyi gündüz ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 18-23, gündüz 32-37 dərəcə, dağlarda gecə 8-13, gündüz 17-22 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.